Gördüyünüz bu möhtəşəm sikkə Azərbaycanda istehsal olunur və hal-hazırda satışdadır. Bu sikkə müasir numizmatikada ən müasir istehsal metodu sayılan Smart Minting texnologiyası ilə istehsal olunur və 3D dizayna malikdir. 999.9 əyyarlı xalis gümüşə zərb olunmuş 2 unsiya çəkisi olan bu sikkə tədavül üçün nəzərdə tutulmayıb. Bu sikkə qədimliklə müasirliyin möhtəşəm harmoniya yaratdığı paytaxt Bakıya əsr olunub. Kolleksionerlər və investorlar üçün nəzərdə tutulmuş bullion sikkədir. Unikal dizayna malik sikkənin ön hissəsində alov qüllələri, Heydər Əliyev mərkəzi, Qız qalası, Şah məscidi, dalğalanan dəniz həkk olunub. Azərqol tərəfindən istehsal olunmuş bu sikkə şirkətin Bakı şəhərində yerləşən dükanında və onlayn platformasında 665 manata satılır. Sizdə də bu sikkədən varsa, şəklini şərh bölümünə yerləşdirin. Hələlik.